Xanımlar və cənablar, hər vaxtınız xeyir olsun. Bugünə olan əsas və maraqlı məlumatları diqqətinizə çatdıracağıq. Odur ki, ekranlarınıza yaxın əyləşin. İranın dini təhsil müəssisələrində nə baş verir? Mollaların zülmü, 361 açıq cinsiz zorakılıq işi. İranda dini təhsil müəssisələrinin pərdə arxası vəhşiliyi gündəmə gəlir. Xüsusi ruhani məhkəməsinin verdiyi şok edici məlumatlara görə 1398-1401-ci illər arasında dini təhsil alan yeniyetmə tələbələrə qarşı törədilən cinsiz zorakılıqla bağlı ümumilikdə 740 cinayət işi araşdırılıb. Təəccüblüdür ki, bu işlərdən 361-i hələ də bağlanmayıb. Açıq qalmaqda davam edir. Lakin İran rejiminin senzurası və işlərin gizli saxlanılması səbəbindən bu məhkəmələrin nəticələri və çıxarılan qərarlar barədə hər hansı bir dəqiq məlumat ictimaiyyətə çatdırılmır. Bu statistikanın yalnız şikayət edənlərin rəqəmlərini əks etdirdiyini nəzərə alsaq, mollaların cinsi zorakılıq hallarının əsr miqyasının bundan qat-qat yüksək olduğu qaçınılmazdır. Çox güman ki, daha çox tələbə cinsi təcavüzə məruz qalıb, lakin öz təhlükəsizliyini və gələcəyini qorumaq üçün sükut etməyə məcbur olub. Xalq isə sadəcə Səid Tusi adlı Quran qiraətçisinin törətdiyi cinsiz zorakılıq hadisəsindən xəbərdardır. Onun 11 şikayətçisi vardı və illərlə davam edən məhkəmə proseslərinə kifayət qədər dəlillərin mövcud olmasına baxmayaraq, Xamneyi və onun sisteminin birbaşa müdaxiləsi ilə bu iş bağlandı. İslam Respublikası belə rüsvayçı hadisələri örtbasdır edərək cəzasızlığa şərait yaratmağa davam edir. Dini təhsil müəssisələrində isə zorakılıq xüsusən də mollalar tərəfindən törədilən cinayətlərin qarşısı alınmadan davam etməsi İranın çökmüş əxlaqsız və zülmkar sisteminin açıq nümunəsidir. Bu hadisələr bir daha göstərir ki, İran rejimi yalnız öz mövqeyini və ruhanilərin toxunulmazlığını qorumaqla məşğuldur. Cəmiyyətin mənəvi və fiziki təhlükəsizliyi isə heç bir əhəmiyyət daşımır. İran xalqının rifahı ilə bağlı yalançı vədlər verməkdə üstad olan İran rejimi insanları yoxsulluq uçurumuna doğru insanlıq mərtəbəsi adı altında daha sürətlə itəliyir. Bir vaxtlar insanlıqdan, əxlaqdan, ədalətdən danışan molla rejimi indi özünü elə göstərir ki, güya xalqı səxavət və bolluğun zirvəsinə qaldırır. Amma gəlin görün ki, statistika bu müfik mərtəbəni necə açıqlayır. Ən az maaşın qızıl sikkəyə nisbəti 1387-ci ildə minimum əmək haqqı 219.600 tümən idi. Bu məbləğ təəccüb doğuracaq şəkildə 1.02 qızıl sikkəyə bərabər idi. O vaxt insanlar hətta bir qızıl sikkə alıb toya gedə bilirdilər, hətta bəlkə də biraz da pul artıb evə bir dənə dondurma da ala bilərdilər. Amma nə biləydilər ki, 1403-cü ildə gəldikdə həmin əmək haqqı 0.17 qızıl sikkəyə düşəcək. Yəni, indi toya qızıl aparmaq üçün gərək bir neçə ay maaş yığasan, bu da bir tərəfə. Bəlkə bəri başdan bir neçə maaşı borca salıb sonra onu yığasan ki, 0.17 qızıl sikkəlik bir nəsə alasan. İndi təsəvvür edin ki, o vaxtki 1.02 qızıl sikkə maaş alıb zənginlik xəyalı quranlar indi əlindəki 0.17 qızıl sikkənin sayını düşünür. Bunu da bir dənə balaca zərgərli dükanına versəm, qapıdan çıxana qədər yuxa çıxa bilər deyə. Daha çox şeyə yoxsa ən yaxşı halda bəlkə də bir nişan üzükləri bəzənən vitrinin baxmağa ancaq yetər. Bəs rejim nə deyir? Deyir ki, bəs bu hələ heç nədir, davam edək, insanlıq mərtəbəsinə çatmaq üçün daha da kasıblaşın, bir az da gözləyin, bu dəfə əmək haqqı o qədər azalacaq ki, qızılın 0.1-i belə xəyaldan oyanan keçməyəcək. Əgər rejim bir az da davam etsə, bəlkə də xalq qızılı yox, qızıl xəyalı ilə yaşamağa məcbur olacaq. Beləliklə, bu rejim xalqı yoxsulluq mərtəbəsinə deyil, artıq xəyalların ən dərin boşluğuna doğru aparır. Livan Hezbollah üzvlərinin başına gələnlər həm ağlamalı, həm də gülməlidir. İndiyədək pager partlayışları nəticəsində 4000-dən çox yaralı və 11 ölü qeydə alınıb. Sanki mollaların illərdir təbliğ etdiyi cənnətə yol pagerdən keçirmiş. Yoxsa bu partlayışlar onları tamamən cənnətə göndərərmiş. Ən gülməlisi isə budur ki, İsrailin pager hücumları əsasən Hizbullahın terrorçularının üz və əllərinə zərbə vurur. Amma bədbəxtlərin bədəni bununla qurtarmır. Xəstəxana mənbələrinə görə onların şalvar ciblərində olan pager və mobil telefonlar partlayaraq ən azı 200 nəfərin cinsi orqanına ciddi zərər yetirib. Cənnətə hurilərə qovuşmaq istəyirdilər, amma görünən odur ki, bu dünyada da hələ özləri də cənnətə gedəsi halları qalmayıb. Nə bədən bütöv qalıb, nə də hurilərə göstəriləsi bir mərtəbə. Hurilər də indi üzlərini onlardan çevirib, mən belə şikəstə baxmaram deyərlər yəqin ki.
Ərəb sosial media istifadəçiləri isə bu hadisədən sonra maraqlı bir gülüş yaratmağa müvəffəq olublar. Onlar İran prezidenti İbrahim rəisinin stolunun üstündə pager olan bir şəklini yayıblar və belə yazıblar. Bəlkə İbrahim rəisi də pagerin partlaması ilə ölüb. Kim bilir? Bəlkə bu pagerlə onun da zərbəsini endiriblər. Artıq bu rejimin pageri də saatlı bomba kimidir. Kim bilir nə vaxt partlayacaq? Livanın terror təşkilatı Hizbullah yenə böyük danışmağa başlayıb. Çərşənbə günü verdikləri bəyanatda İsraili növbəti dəfə ağır cəza ilə hədələyiblər. Deyirlər ki, hücumlar davam edəcək. Hücum edən kim, pager cibində partlayan kim? Hizbullahın bu ağır cəza bəyanatından sonra insanın ağlına dərhal sual gəlir. Bu dəfə hansı toyuq firması onların düşməni olacaq? Axı bunlar əsl qəhrəmanlar kimi. Keçmişdə toyuq firmalarına zərbə vurub İsraildə böyük narahatlığa səbəb olmuşdular. Görünür, növbəti mərhələdə toyuqların üstünə daha strateji pagerlər göndərəcəklər. Bəlkə də Hizbullahın ağıllarına belə gəlir ki, cibdə partlayan pager İsrailin sirli silahlarını məhv edəcək. Öz aralarında bu qədər ziyan verən bir cihazın İsrailə də möcüzə yaradacağına inanırlar. Amma görünən odur ki, həmin pagerlər ancaq cibdə partlayıb mollaların şalvarlarını havaya uçurmaqdan başqa bir işə yaramır. İndi sual yaranır. Pager cibdə partlayıb onları şikəst edən bu qəhrəmanlar hansı ağır cəzadan danışırlar? Bəlkə də İsraili ağır cəza gözləyir deyəndə öz başlarına gələnləri qəsd edirlər. İsrail bu ağır cəza ilə necə baş çıxaracaq? Yəqin ki, toyuq firmalarını qorumaq üçün əlavə həyəcan siqnalları quraşdırmaq lazım gələcək. Təbriz Şəhər Şurasının üzvü Firudin Babayi Əqdəm Gülüstan Bağı Parkındakı ağacların kəsilməsinə etiraz etdiyi üçün təhlükəsizlik qurumları tərəfindən təhdid olunduğunu açıqlayıb. İnstagram səhifəsində bu məsələyə dair məlumat paylaşan Babayi, təhdidlər, qorxutmalar və saxta ittihamlar şəhərin tarixinin və kimliyinin maraqlarını qorumaq qərarımdan məni geri çəkindirməyəcəklər deyə qeyd edib. Şəhər Şurasının üzvü Instagramda yerləşdirdiyi bir videoda bildirib ki, çoxsaylı təhdidlərə baxmayaraq öz nümayəndəlik vəzifəsini davam etdirir və Gülüstan bağının əvvəlki vəziyyətinə qaytarılmasını tələb edir. O, bəzi insanların onun üzərinə bəzi ittihamlar qoymaq üçün əllərindən gələni etdiyini də vurğulayıb. Demək olar ki, bu vəziyyət parkdakı ağacları və təbii sərvətləri qorumaq üçün mübarizə aparan birinin təhdidlərə baxmayaraq necə düzüm nümayiş etdirdiyini göstərir. Təbrizin meri Yaqub Huşyar qanunsuz bir şəkildə Gülüstan bağı parkından 1000 kvadrat metr ərazini polis bölməsi tikilməsi üçün hüquq mühafizə orqanlarına verib. Son günlər bu ərazidə onlarla qiymətli ağac kəsilib və parkın böyük hissələri qazıntıya məruz qalıb. Təbrizin valisi Yunis Fatih bu qanunsuz hərəkətləri müdafiə edərək bildirib ki, verilmə sözünün yayılması yalandır və əslində təhlükəsizliyi təmin etmək məqsədi ilə bir qurumla razılıq əsasında polis bölməsi yerləşdiriləcək. Yəni, parkın bir hissəsi sadəcə olaraq təhlükəsizlik məqsədi ilə istifadə olunacaqmış. Görünür ki, Gülüstan bağında baş verən bu təşəbbüslər əslində bir çox kütləvi etirazlara səbəb olacaq. Keçən həftə məlumatlı mənbələrdən biri bildirib ki, Gülüstan bağı parkının bir hissəsi rəsmi olaraq polisə verilsə də, əsl məqsəd bu ərazinin Sepahın məlumat izləmə və nəzarət mərkəzinə çevrilməsidir. Bu vəziyyətdə bələdiyyə qaydalarına və vətəndaşların etirazlarına məhəl qoyulmaması bütün prosesin qanunsuz və qeyri-şəffaf olduğunu göstərir. Demək olar ki, Təbrizdə baş verən bu hadisələr şəhərin yaşıl sahələrinin qorunması üçün mübarizə aparanların qarşısında daha çox sınaq yaratmaqdadır. İndi isə bu mübarizənin necə nəticələnəcəyini gözləyək. Belə dəyərli dostlar, bugünlük sizlərə çatıra biləcəklərimiz bu qədər. Gözünüz bizdə olsun, Günaz TV-də qalın, görüşənə dək, hələlik.